M Group Production takdim edin. Akşamınız xeyir, hörmətli xanımlar və cənablar. Akşamınız xeyir, bütün Azərbaycan. Bu çox mürəkkəb və çətin və eyni zamanda çox məsuliyyətli bir yarışmanın sonuncu günləridir. Mən düşünürəm ki, hətta dəqiq desəm, ola bilsin ki, bəlkəm sonuncu günlərdən biridir. Ola bilsin ki, hətta sonuncu günüdür. Ona görə ki, şovumuzun iştirakçıları 4 nəfərdilər. Final üçlüyünü müəyyən etmək üçün yalnız bir şəxsin çıxması kifayətdir. Beləliklə, bu şouya, bu şounun yarım final mərhələsinə hər zaman olduğu kimi, bütün bu müddət ərzində olduğu kimi, məhz bizim baş sponsorumuz Baxel şirkətinin dəstəyi ilə baxırsınız. Baxel, dərin təşəkkürlər. Daimi inkişafda olan Baxel şirkəti ötən il təqdim etdiyi brend dəyişikliklərindən sonra əhatə dairəsini daha da genişləndirdi. Belə ki, ötən il ərzində abunəçilərin sayını 30%-a dək artıran Baxel Azərbaycanın ən sürətli inkişaf edən mobil operator oldu. Baxel ilə siz Azərbaycanın hər bir yerində çox rahat və çox yaxın ünsiyyət qura bilərsiniz. Təşəkkürlər, Baxel. Xanımlar və canablar, şovumuzu bugün bir nəfər tərk edəcək. Bu çox mürəkkəb bir gündür, çox ağır bir gündür hər bir iştirakçı üçün. Onlar şouya başlayanda heç düşünmürdülər necə ki siz, necə ki mən, necə ki burada əyləşən tamaşaçılar. Onlar heç düşünmürdülər ki, ola bilsin ki, heç kim hətta arzulamırdı da ki, burada qala biləcək. Amma fakt olaraq budur. Onlar 4 nəfərdilər və onlar hələ də maşın ətrafında dayanıblar. Aksana Rəsulova. 1. Aksana'ya dəstək olanlar bir yazıb, bax bu nömrələrə göndərirlər. Aksana buradadır. Sadıq Mustafayev. Dünən getmə ehtimalı olan Sadıqın bugün əhval ürəsi yenə də gərgindir. Mən bunu bütün bu dəvəsimə baxmayaraq. Elçin Hüseynov. 13. Elçin Hüseynov. Nəs rəqəminin taşıyıcısıdır burada, amma eyni zamanda görürsünüz ki, bu rəqəm düşərli oldu. Və ən nəhayət, Emil Bədəlov. Xanımlar və cənablar, mən xatırladım ki, bugün şovumuzu tərk edən şəxslər bizim sponsorlarımız olan Muğam Bankdan hər zaman olduğu kimi, bax, belə bir gözəl, qiymətli, adsız istiqraza sahib olacaqlar. Sayını da belə artıq, Bahar xanımın bilməm, görmürəm, burada da yoxsa yox. Bahar xanım burada neçə nəfə? 15 ədəd, 15 ədəd adsız istiqraz 750 manat təşkil edir bu. 750 manat artıq buradan hədiyə olaraq qazanır bizim iştirakçılarımızı, bugün çıxan iştirakçı. Və bu yaxın müddət artıq 15 iyun tarixinə, yəni Muğam Bankın növbəti tiraj gününə olduqca az vaxt qalır. Hörmətli tamaşaçılar, siz aktiv olun. 29 filial sizin ixtiyarınızdadır, Muğam Bankın 29 filialı. Və siz də bizim iştirakçılarla bərabər bu 15 iyun tarixini Qurtuluş Bayramımızda bir daha sevinc yaşamaq istəyirsinizsə, bir böyük sevinc yaşamaq istəyirsinizsə, o zaman tirajı gözlüyün və ola bilsin ki, siz də qalib gəldiniz və 100 manatdan, ən azı 100 manatdan düz 25 min manata qədər udmaq şansını əldə edin. Təşəkkürlər Muğam Banka və şovumuza qatılan və şovumuzda bizə dəstək olan İdeala da sonsuz təşəkkürlərimiz var, bizim dostlarımız və həqiqətən də İdeal hər bir işində İdealdır.
təqdim etdiyi məhsullarda da, yaratdığı bu gözəl məkanlarda da, iş üslubunda da, işin məhsuliyyətində də ideal hər anda idealdır. Yaxınlarınıza hədiyə alarkən özünüzü də hədiyə qazanmaqdan məhrum etməyin. İdeal mağazalarında ideal hədiyə kampaniyası davam edir və şoya, maşın şoya özəl olaraq ideal mağazalarında hər 30 manatlıq alış-veriş edən şəxslər bax belə bir gözəl 10 manatlıq hədiyə kartı ilə təltif olunurlar. Yəni, hər 30 manatlıq alış-veriş bir dənə hədiyə kartı verir. 60 manatlıq oldusa, demək, bu hədiyə kartlarının sayı 2-yə bərabərdir və artılma hesabıyla. Mən xatırladım ki, yay mövsümü ilə qədər ideal yeni ətirlər və kosmetik vasitələr daxil olub dükkanlara və ideal hədiyə kampaniyasını eyni zamanda yeni məhsullara da əhatə edir və bu fürsəti əldən qaçırmayın. Həqiqətən də ideal demək yenilik, fərqlik və zövq deməkdir. Mən heyslənib onu bildirmək istəyirəm. Əminəm ki, iştirakçılar da heyslənəcəklər. Ona görə ki, bugün artıq qaydalarımıza görə, hörmətli tamaşaçılar, şoumuzu tərk edən şəxs bu studiyanı tərk edir. Maşın ətrafında da 3 nəfər qalır. Bu 3 nəfər maşın uğrunda mübarizəyə məhz bu gecədən, bu andan qatılacaqlar. O deməkdir ki, Əlvida Deyis Atel. Əlvida və... Dərin təşəkkürlər, Deyis Atel. Bakı, hansı ki bu müddət ərzində o Deyis Atelin bütün əməkdaşlarını mən buradan xahiş edən bir alqışlar və başda Ülvi bəy olmaqla, Ülvi müəllim olmaqla Deyis Atel Baku Cahan Holding sahibliyindədir və Deyis Atel Vindan qrupuna aid beynəlxalq bir brenddir. Dünyanın 60 ölkəsində 12 brendə malik olan Deyis Atel 7000 atelin sahibidir. Dünyada 7000 atelin sahibidir. Babək prospektində də bu siyahıya Azərbaycan ateli qatılıb. Deyis Atel Baku, dərin təşəkkürlər və çox sağ olsunlar ki, bu müddət ərzində həqiqətən, həqiqətən də dəstək oldular bizə və həqiqətən də bizim iştirakçılarımızın rahat dayanması üçün, rahat istirahatı üçün gözəl bir məkan oldular. Çox sağ olsunlar. Mən xatırladım ki, bu gecədən itibarən iştirakçılar mübarizə qatılırlar. Əlbəttə, digər anlardan, digər günlərdən fərq ondadır ki, indi maşın üzərində əlin tərpənmə məsələsi daha da ciddiləşəcək. Mən bunu dördünüzə də deyirəm, bilmirəm kim qalacaq, hansı üçünüz qalacaqsınız. Hər halda bugün şoumuzda finalçılardan da mən Əlikrəm Bayramovu görəm, alqışlayıram onu. Əlikrəm da qalib gəlmişdir sonuncu maşın realitə şousunda və yaxınlaşıb onun da təcrübəsi haqqında ətrafını soruşacağım. Xoş gördü Əlikrəm. Mən bir daha xatırladım ki, bu maşın da adi maşın olsaydı, valla bəlkə bu arada dayanmağa dəyməzdi, amma maşın maşındır. Nurgül Motors'un bizə təqdim etdiyi Nissan Tiana avtomobili 18 əlin istisini özündə cəmləşdirir. 18 şəxsin əlini cəmləşdirir. Bugün 4 nəfər maşının axırıncı dəfə maşının ətrafında dayanıblar və ola bilsin ki, bu 4 nəfərdən yalnız biri ya bu gecə dözümlü iradə göstərməsələr, nümayiş etdirməsələr, ya sabah, ya birisi gün, ya ondan sonraki gün hər halda sonuncu şəxs maşın üzərində kimin əli qalarsa, kim maşın üzərindən əlini axırıncı götürərsə, o şəxs də qalibdir. Mən xatırladım ki, bütün Nissan sahiblərinin nəzərində, Nissan servis mərkəzləri may ərzində bütün Nissan avtomobilləri üçün Nissandan yay qayğısı adlı servis kampaniyasını həyata keçirir. Bu kampaniya çərçivəsində bütün peşəkar ustalar sizin avtomobillərinizə baxırlar. Ehtiyat hissələrə də, işə də, iş haqqına da 20% indirim var. Babək prospekti 31 ünvanında, Salamzadə küçəsi 2 ünvanında və Batıxanov Qəsəbəsi Ziya Bunyadov küçəsində 2578-ci məhəllədə bax belə bir ünvanda yerləşən atel, üzr istəyirəm, yerləşən servis mərkəzi var. Nurgün Motorsa dərin təşəkkürlər və keçək səs verməyə. Mən söz vermişdim və bugün də tamaşaçılar qarşısında mən bir daha xatırladıram ki, səs vermə bugünə canlı olacaq. Yəni canlı efirdə iştirakçılar bir-bir adları çəkiləcək və keçəcəklər arxa kulisə, səhnə arxasına şəkil seçəcəklər, seçdiyi şəkillər də yaxınlaşıb mənə təqdim edəcəklər. Mən isə sonda bütün bu şəkilləri nəticə olaraq sizə göstərəcəm. Beləliklə, hörmətli iştirakçılar hazırsınızsa, o zaman kim birinci getmək istəyir? Buyurun. Aksana xanım.
Aksana Rasulova. Elinizi götürüp gidip ses vermede iştirak edebilirsiniz. Aksana Rasulova. Alkışlarınızla. Maralı məqam ondan ibarətdir ki, bu səs verməni biz tamaşaçılar da göstərməyik. Mən xatırladım ki, səs vermənin gedişatını biz göstərmirik. İştirakçılar yaxınlaşıb mənə şəkilləri təqdim edirlər. Onlar, yəni aksan olaraq, 3 nəfər, özündən başqa 3 nəfərin şəklinə baxıb bir şəkil seçir. Sadıq Mustafayev, alqışlarınızla. Mən artıq bilmirəm, danışıblar, danışmayıblar, qruplaşıblar, qruplaşmayıblar. Mən şəkilləri açıqlamadan qabaq, yaxınlaşıb burada əyləşən bizim şovumuzun daimi izləyiciləri, onların sırasında ekspertimiz Vüqar Vüqarlı var, hansı ki bu şovaya davamlı baxır. Sadıq, təşəkkürlər. Emil Bədəlov, buyur. Çox ciddi bir qarşı duruma var. Bu səs vermə həqiqətən də məxfi keçir və bu digər iştirakçılar da və digərlər də bilmirlər. Və ən nəhayət, İlçin Hüseynov, buyurun, keçin və səs verin. Seçin o şəxsi hansı ki bu şovunu tərk etməlidir. Sizin fikrinizcə və ya qalıb səs toplayı kiminizə çıxartmalıdır. İlçin Hüseynov da bir nəfəri seçir. Və şəkili bağlayıb, bəli. Təşəkkür edirəm. Mənim əlimdə 4 şəkili var. Bu şəkilləri açıqlamadan, bax, mən xahiş edərdim ki, burada əyləşən insanlar da bəlkə öz rəylərini bildirərlər. Bu maraqlı olardı. Proqnozlar, demirəm ki, 100%. Demirəm ki, amma hər halda. Hər kəs artıq bir dəfə o şovda, orada, o kürsüdə olub. O tribunadan müraciət edib. Sadıq da, Aksana da, Emil də, İlçin də. Hər kəs də səs toplayıb, ya çıxardıb, ya qalıb. Yəni, hər halda buradadır. Əlikərəm Bayramov, bir daha salamlayaq. Əlikərəm, xoş gördük. Sağ olun, çox sağ olun. Əvvəla, hamınızın axşamınız xeyir olsun. Bu gözəl şovda, ümumiyyətlə, hamıza bol-bol sevgilər, gözəl günlər. Əsas odur, yarım finaldır da, baxın. Mənim fikrimcə, siz sual verirsiniz, yəni kim gedər, kim qalar? Bəli, kimi sizin fikrinizcə ora bugün iştirakçılara çıxardacaqlar? Valla, mənim bildiyim dərəcədə biraz çox baxmışam, söz yox. Bəlkə də Sadığı göndərərlər ora, belə bilirəm. Əlikirəm Bayramında ol, Sadıq məsələ. Vüqar, xoş gördük səni bir daha. Sən şovumuzu nəinki izləyirsən, bu şov haqqında ətraflı yazmısan da və çox maraqlı bir tərzdə yazıb Vüqar. Bu şovumuzun dostudur və ekspertidir. Ona görə Vüqar, sənin fikrin mənim üçün çox maraqlıdır. Buyur. Mən fikirləşirəm ki, bugün Aksananın başına üstündə buldular gezir və yəqin ki, ya Aksananın şəkilini atıb ora çıxardacaqlar, ya da ona imkan versinlər ki, bu uşaqlarla bacarsın, oğlanlarla. Ya da ki, hansısa oğlan ora çıxıb, Aksana vuracaq. Əsas hədəf səncə kimdir bugün? Əsası kim çıxmalıdır, kimi çıxartmaq istəyirlər? Əsas hədəf bunlar çox dostluqdan, qardaşlıqdan danışdığından görə hesab edirəm ki, Aksana da əsas hədəf. Maraqlı fikirdir, təşəkkürlər. Tarix Əliyev buradadır. Tarix, sən ki, sənə ki, mən danışmayacağım bu barədə. Murad müəllim, bugün ən azı 2 dənə Aksananın şəkili çıxacaq. Mən elə gəlir. Bir nəfərdən itiraf olacaq. Yəni ki, İlçin Hüseynov komandasına 100% 2 nəfər Aksananın şəkilini atıb, İlçin başqa bir adamın şəkilini atıb, Aksana da təbii ki, başqa bir adamın şəkilini atıb. Səncə bugün hədəf kimdir? Bugün kürsüyə çıxacaq Aksan olacaq və 3 igidin qarşısında öz məharətini göstərib qalmaqla mücadilə edəcək. Ola bilsin. O zaman... Bu da Toğrul Bey dəyiləşib, Səlamiyyə Gözkünün qazını yapar. Toğrul Bey, hər halda mən bilirəm ki, söz vermişiz Aksanaya ki, bəs əməliyyat keçirəcəksiniz çox gözəl, Aksana bu gözü bizə. Siz artıq bu şovaya elə diqqətlə baxırsınız ki, mən sizi bir tamaşaçı qismində və bu şovunun izləyicisi kimi soruşmaq istəyirəm. Sizcə, bugünkü finalda kim qalacaq 3 nəfər? Valla, bəncə Aksananı çıxartacaqlar deyə düşünüyorum. Benim düşüncəm bu. Aydındır.
Herhalde ben düşündüm ki Selami Göz Klinikası'nın rehberi gibi siz daha yakışık görmelisiniz burada olan üç defere. Herhalde olabilsin, olabilsin. Bark Hanım, belki de ilk defa peşe işinizden sevayı bir sual vereceğim. Bark Hanım, Muğan Bank'ın bizde resmi numarayı derseniz gelin alkışlayalım. Bu 15 istigrazın sahibi bugün sizce kim çıkacak ve kim üçlükte kalacak sizin fikrinizce? Elbette ki ben istemezdim Aksanlı Hanım çıksın ama ben öyle bilirim ki onu çıkartacaklar. Onu çıkartacaklar. Olabilsin. Herhalde. O zaman üzüm, yüreğimiz üzüldü. Ben artık bilirim. Ve size de gösteririm. Dikkat. Ses verme bileğine neçeler verdi. Sadık Mustafaev. Emil Bedelov. Mən bir daha hatırladım ki, hər iştirakçının şəkli bir dəfə çıxsa, adı bir dəfə səslənsə, o zaman, bax, mən şovun əvvəlində deyirəm, 1, 2, 13, 16. Bax, o səslər böyük bir rol, böyük bir əhəmiyyət oynayacaq. Ən az səs toplayan şəxs bura çıxacaq. Beləliklə, Sadıq, Emil... Aksana Resulova. Ve sonuncu şekilde bir şahs var ki üçünden biriydi. İçin siz değilsiniz. Bu üç neferden biriydi. Ve final gününe bir attım kalmış. Meso şahs burada size müracaat edecek. Doktor Resulova. Mən düşünürəm ki, Tarix Əliyevi biz gələk ekstra his bilişinə bir iştirakçı olaraq dəvət edək. Bahar xanım da həmçinin. Aksana, mənə elə gəlir ki, yenə də görüşməyimizə ehtiyacı var. Buyurun, yaxınlaşmayayım yanına. Hörmətli dostlar, hörmətli qonaqlar, Aksana Rəsulova. Rəqqasə, həkim, həkim ginekolog, həkim dəri zöhrəvi həkim, Hind rəqslərinin ifaçısı, maraqlı bir sintezdir bu. Hər halda bu haqda çox demişik, gülmüş ama bilmirəm, bugün sizin təbəssümünüzə səbəb var, yoxsa yoxdur? Çox həyəcanlısınız. O zaman sakitləşin. Mikrofon sizin ixtiyarınızdadır və bir dəqiqə sizin ixtiyarınızdadır. Buyurun. Əvvəla bütün tamaşaçıları salamlayıram. Və mən bura çıxmağımın, yəni yəqin ki, mən düşünürəm ki, bizim iştirakçılardan ya mənə seçim qarşısında qoyurlar ki, özləri bilmirlər, dostlar və mən seçeyim. Ya da ki, istəyirlər məni bu şovdan kənarlaşdırmaq ki, səs toplamasam. Ona görə mən, əziz tamaşaçılar, sizə müraciətim var. Və mən istərdim final qalam, niyə? Ona görə ki, mən sübut eləmək istəyirəm ki, bir xanım kimi, yəni kişilərlə bərabər gedə bilərəm. Bu bir. İkincisi, Aygün də burada mənə baxır, onu salamlayıram. Bilirəm ki, sən mənim yanımdasan, Pazirşka olacaqsan. Toliki də sağ ol buradan. Və mən bütün mənim dostlarımla, tanışlarımla, Hind rəqslərin sevənlərdə, Hind filmlərin baxanlardan, Doktor Dadiyev klinikasına, mənim iş yoldaşlarımla, mənim dostlarımla, bütün hamıdan çox səs istəyirəm. Mənə və üzr istəyirəm ki, sizi ikinci dəfə seçim qarşısında qoydum. Təşəkkürlər, minnətdaram.
Mənə elə gəlir ki, bütün bu dəstək olanlara Azərbaycandakı, Hindistan Azərbaycandakı səfirliyin də əməkdaşlar qoşulacaq. Bütün Hind filmlərini sevənlər də indiyənə qədər evlərində Mithun Chakraborty-nin şəkillərini və Raj Kapoor-un ölümünə inanmayan insanlar da hər biri bu dəqiqə Oksanaya dəstək ola bilərlər. Hər halda Oksana çəkildi, amma gərginlik burada qaldı. Mənə indiyənə qədər əsmə tutub burada. Maşındayıq, xanımlar, canımlar və çox gərgin bir mübarizədir. Sonuncu dəfə, hörmətli baksel abunəçiləri, sizə üz tuturam. Sonuncu dəfə səs verir. Bu, sonuncu səs vermədir. Sabahdan artıq bu şovunu bir nəfər tərk edəndən sonra artıq heç bir səs verməyə ehtiyac qalmayacaq. Səs vermənin sonuncu günüdür. Bir daha xatırladıram ki, Oksana Rəsulovaya qalsın deyənlər, baksel abunəçiləri, yalnız baksel abunəçiləri 7501 nömrəsinə bir boş SMS göndərin, bir səs gəlsin qalsına. 7510 nömrəsinə bir boş SMS göndərin, 10 səs gəlsin qalsına. 7550-yə bir boş SMS göndərin, 50 səs bir SMS vasitəsilə gəlsin qalsına və Oksana Rəsulovanın qalmaq ehtimalını artırın. Mən bir daha xatırladıram ki, səs vermə ödənişlidir. Getsin deyənlər, bu dəqiqəyə 9501, 9510, 9550 nömrəsi sizin ixtiyarınızdadır. 1, 10 və ya 50 səslə bir boş SMS vasitəsilə 50 səslə getsin deyə bilərsiniz. Amma hər halda seçim sizindir. Bu dəqiqəyə artıq nəticələr var. Oksana, diqqət, həkimlər buradadırsa dəstək ola bilərlər. Hər əki 96, tam 139 faiz səs faizlə hər əki Oksana qalır. Oksana bu hələ son deyil təəccüblənməyə. Dəyərmi? Düşünün. Getsin deyəndənin səs faizi çox az aşağıdır. Oksana, şovumuzun iştirakçılarının ixtiyarı ilə mən indi bilmirəm kim edib bunu. Elçin Emil, Emil Sadıq və ya Sadıq Elçin hər halda Oksana özünə qarşı səs verə bilməzdi. Hamımız onu başa çürük. Aslında qası çəhəmiyyəti də yoxdur. Kim kimə qarşı səs verib? Hər halda siz bilirsiniz ki, belədir. Mən düşünürəm ki, Oksananın şəkli atanlardan biri Emir ola bilərdi. Elədir? Bəli, elədir. Mən Oksana xanımın şəklini atmışam və 3 dənə yəni dost qaldıq belə bilmədiyinə qərar verək və Sadıq da irəli belə bir fikir sürdü ki, gəlin hərə özün üçün oynasın, kim kimin şəklini istəyir atsın və mən Oksana xanımın şəklini atmışam ki, üzbəüz qalmayaq heç birimiz. Aydındır. Açıqlaya bilərik istəsəz, yoxsa yox. Qalsın sir olaraq. İkinci şəkli atan kimdir? Kim? Onu da mən atmışam. Bəli, elə Emilin dediyi kimi mən də istəmədim. Kimsə özümüzdən ataq. Oksananın şəklini atdım. O da kimi istəsə, ürəyi istəsə, əgər qalsa, çıxarar. Bu, aranızda olan söhbətdir, yoxsa? Bəli. Üçümüz, yəni mən üçümüz açıq. Sən iştirak eləmişsən bu söhbətdə? Bəli. Bəs niyə Oksananın şəklini atmamsan? Çünki mən təklif elədim ki, gəl hər insan birinin şəklini atsın, hərədən bir olsun, kimin səsi var. Qəbul edilər təklifi? Yox, qəbul edilmədilər, gördünüz ki. Ona görə ki, eləməmişik, burada reytingdən gedirsə, əslində mən bilirəm ki, Baxsel'də reytingdə ən zəif mənəm, açıqı. Bu Baxsel reytingi deyil, bu sayt reytingi deyil. Yo. SMS-i. Olsun, yəni mən bildiyimə görə. Gün ərzində sənə daha az səs. Daha az səs gələn mənəm və mən təbii ki, ora çıxıb istəminəm heç kimdən Çox sağ ol, aydındır. Bu da bir mövqeydir, niyə də yox. Emil, tam razıyam. Oksana, təcrübə sizin öz təcrübəniz. Üstəgəl Aygünün təcrübəsi. Üstəgəl bura çıxan tarixin və hər bir şəxsin təcrübəsi. Onu göstərdi ki, bəlkə də hədəfi şonun əvvəlində açıqlamaq lazımdır. Murad, buyurun. Mən birincisi demək istəyirəm ki, yenə də deyirəm ki, mən bilirsiniz, İki nəticə ola bilər də, mən ora çıxmam. Amma hər halda mənə elə gəlir ki, o yer var, sizin yanınıza bir dəqiqə verirsiniz siz. O qədər də həyəcanlı və o qədər də mənə elə gəlir ki, bu maşın şovda ən vacibli yer bax odur. Mənə elə gəlir. Mən bilirəm, mən harada deyənmək lazımdır. Ona görə orada gəlib yanıram. Biz də ora çıxanda, yəni ki, ən, qaq qəvaritsi, moment də, zvözdə moment odur. Və mən çox şadam ki, mən ikinci dəfə mənə, yəni ki, layiq elib ora çıxardıblar. Təşəkkür edirəm. Biz də o yeri seçəndə çox müxtəlif mütəxəssislər çağırdıq. Bu fenşuy üslubu ilə keçdi, oranı seçdi. Mən bir şey deyim, Oksana, hədəf açıqlanacaq yoxsa yox?
Biz dünənləri, mən sizə bir şey deyim, oturduq, yəni şoudan sonra hamımız, dördümüz də qalan uşaqlar, yəni oturduq, söhbət elədik ki, bəs biz neyiniyə, neyiniyə, nağaraq, nağaraq, nağara alıb neyiniyə. Mən dedim ki, mən inanmıram ki, mən səs toplayacağım. Amma mənə elə gəlir ki, əgər siz kimsə çıxıb orada çıxsaz, 100% məni atacaqlar. Yəni ki, məni vuracaqlar da, çıxardacaq kənar. Hələ ondan sonra mən səs toplamayıb, çıxıb gedim evə rahatca. Mən belə bir şey düşündüm. Yəni siz özünüz təklif verdiniz ki, mənim şəklimi atın. Yox, mən təklif verim. Sadəcə sonra biz fikirləşdik ki, Sadığın şəklini ataq. Niyə? Elə belə də indi Əmilin şəkili niyə görə? Niyə? Yox, deyəcəm indi. Sımsın, elə belə deyəndə ki, məntiq var, məntiq var. Niyə? Çünki Emil dünən çıxıb və ona səs təbii ki, balansı ucu gedib gəlməyəcəksiniz. Biz elə düşünürdük. Elçin özü neutral qaldı. Bəli, biz Sadıqla qaldıq. İndi bu iştirakçılar özləri bilirlər ki, məni seçsinlər. Yəni, o mənada. Mən amma mən deyim ki, sizə... Siz hazır idiniz buna? Yox, mən 50% hazır edim, 50% yox. Yaxşı, bəs hədəf formalaşıb birinizdə? Hələ yox, amma birazdan formalaşacaq. Əlbəttə, birazdan nəticələr də formalaşacaq. Onu da açıqlayım sizə. Birazdan görəcəyik bir qalır, gedir, bilmirəm, hər halda. Bu müddət ərzində bizim iştirakçılarımız, bax, bu gözəl çipslərdən yirdilər burada. Bax, bu list çipsləri var ki. Ola bilsin ki, Aksanam... Rəsulova sonuncu dəfə bu çipslərdən yiyəcək. Aksana, hansını seçirsiniz? Acı qalı var, şüüddü var, digəri. Yemək istəyirsiniz? Şaşlıqla da. Şaşlıqla. Hə, kebablı yəni. Oldu. Mən onda seçim bir kebablısını verin. Aksanaya, Aksanaya da və digərlərinə də xatırladım ki, list çipsləri xüsusi növ və seçmə kartoflardan hazırlanır. İstehsal Alman texnologiyası müasir avadanlıqla həyata keçilir. List çipslərinin qırmızı biber, şüydlü və klasik kimi növləri var. Bizim market, makromarket, life center mağazalarından 5 paket çipsləri alan və müxtəlif hədiyələrə sahib olur bu şəxs. Və kampaniya 28 maya qədər davam edir. Mən bir daha xatırladım ki, list çipslərini biz bu bütün müddət ərzində yirdik. Və mənim çipsləri yeməyim məhz Hikmət Hüseynovun əsas narazılığına səbəb idi ki, sən heç bir kostyuma yerləşmirsən və sən kostyumunu tikmək üçün biz artıq gələk iki nəfəri kostyumsuz buraxaq bizim dükandan. Xanımlar, canımlar, mən başa düşürəm ki, ola bilsin ki, Aksanın buradan çıxmağına ən çox sevinən Toğrul bəydi. Sənəmik göz klinikasında ən çox sevinən bəlkə modu. Amma, amma həqiqətən də Göz zəifliyi çox böyük bir dərddir. Aksana da bəlkə mindir. Mən soruşuram ki, Aksana, sən hansı kimi hədəf seçmişsin? O deyir, mən bilmirəm. Ola bilsin ki, bilir, amma görmür. Görmür, yəni zəifliyib gözləri. Hər halda, Doğru bəy, mən səhv edirəm, siz özünüz dediniz ki, 7 gün ərzində, ən azı 7 gün ərzində gələk eynək və optik linzalar giyinməsin, yox? Evet, eynək giyinməsi gərəkir. Linza takmaması gerekir ki tekrar bir çekimle yapacağız. Ona göre çekimde daha değişik neticeler çıkacaktır. O neticeler doğrultusunda da operasyon yapıp yapmamaya karar vereceğiz. Aha. Aksana'nın düz derecesi menfi 3'tü diyor. Menfi 3.5. Aha. Toplam 5.5 numarası var. Menfi 4'e 1.5 da astigmatı var. Aha, aha. Ne yoksa? Ne pis yani. Ne pis. Nə pis ki, belədir. Ona görə mən Aksana deyəndə ki, siz necə arıqlamışsınız, Murad? Sizin mən deyirəm ki, mən elə bilirəm ki, o doğru. Hər halda mən düşünürəm ki, 40 saniyə ərzində intralez vasitəsilə biz istənilən dərdi, bu göz zəifliyi olan istənilən dərdi aradan götürməliyik. Və buna Toğrul bəy də əmindir və silamikdə işləyən insanlar da əmindir ki, 40 saniyə ərzində qorxusuz, fəsadsız, heç bir ağrısız intralez vasitəsilə istənilən problem aradan götürüləcək. Mən telefonları xatırladım görüş ekranlarda. Silamik göz klinikası bu dəqiqə zəng vursalar, cavab verən olacaq. Təbii, olacaq. Onda bu dəqiqə zəng vurun və şov müddətində siz də artıq öz göz yəni problemlərinizi aradan götürün. Təşəkkürlər, Silamik. Çox sağ olun, Doğru bəy. Mən bir süjet təqdim edəcəm. İştirakçılar, bu müddət ərzində, yəni bizim şovumuz ərzində bir şəxs, yəni bir məkanda qidalanırdılar və bu uşaqlar, yəni Paytad restoranına xahiş edirəm, bir alqışlayaq bizim dostlarımızı. Paytad restoranın əməkdaşları artıq
burada öz mətbəxini, yəni bizim zalımızı bağlayırlar və mətbəx yalnız qalır. Mətbəx də bütün final gecəsi və bütün gün ortası, bütün bu müddət ərzində mən final şərtləri haqqında xatırladacağam. Bütün bu müddət ərzində bizə iştirakçılara xidmət göstərəcəklər. İstədiyi yeməklər hansıları ürəyinə istəsə, ürəklər hansını istəsə, o zaman verməyə hazırdır. Paytad təşəkkürlər. Xatırladım ki, Paytad restoranı bütün kollektivi və başda rəhbərlik olmaqla hər zaman bir şüarı var ki, hansı ki çox xoşuma gəlir. Pak əllərlə hazırladıq. Biz Paytad restoranına girərkən orada gözəl bir şəffaf bir mətbəxi görürük və bu mətbəx şəffafdır. İstənilən şəxs gəlib orada baxa bilər nəyə və necə hazırlandı yeməklər və siz Paytadın gözəl yeməkləri və məlumatları almaq istəyirsə 3w.paytad.az internet səhifəsinə müraciət edin. Təşəkkürlər Paytad, bizim uşaqlar bu gün oradaydılar. Gəlin baxaq. Mən xatırladım ki, bir daha xatırladım ki, şovumuza siz məhz baş sponsorumuz Baxel vasitəsilə baxırsınız. Baxel bizə dəstək oldu bütün bu müddət ərzində. Baxelə sonsuz təşəkkürlərimiz var və mən xatırladım ki, şovumuzu tərk edən hər bir şəxsə artıq şovumuzu 18 nəfərdən 4-ü qalıbsa 14 nəfər tərk edib. Riyaziyyətlə də məndə problemlər əmələ gəlir. Demək, 14 nəfər tərk edib və bu 14 nəfər də Baxelin xüsusi hədiyələri vasitəsilə, yəni BlackBerry telefonu və Gold nömrə və bir illik təbəqə daxili tam pulsuz danışırlar. Bundan həzz alırlar. Hətta Cəmilə xanım deyir ki, Tarix Əliyev deyir ki, Cəmilə xanım hər gün ona zəng vurur və saatlardan danışır. Bəli. Nəydən danışırlar? Bilmirəm, amma hər halda bütün bunlar bu dəqiqə mənasızdır. Ona görə ki, olanlar oldu, keçənlər keçdi. Mən bir daha xatırladım ki, şovumuzu hər tərk edən şəxs indi işdir. Burada bugün xanımlardan söhbət gedirsə. Aksana gedəcəksə, o zaman bizim sponsorumuz olan Caspian Naftel şirkəti adından gözəl bir qid bələdçi ilə tərtib olunacaq. Caspian Naftel şirkətinin təqdim etdiyi xidmətlərdə Auto-tracker və şəxsi izləmə sistemləri daxildir. Auto-tracker unikal nəqliyyat izləmə sistemidir. Bu proqrama yazılmış xəritə vasitəsilə istənilən anda avtomobilin hərəkətini izləməyə imkan verir. Yəni, bu proqram çox gözəl proqramdır. Auto-trackerin funksiyalarına avtomobilin sürətinin göstərilməsi, marşrutu, hərəkət qrafiki, müəyyən olmuş vaxt çərçivəsində yanacaq sərfiyyatı və
sayılar daxildir. Kaspian Naftel'in təqdim etdiyi şəxsi izləmə sistemləri isə heç bir valideyn, yəni bu sistemlər vasitəsilə heç bir valideyn öz uşağının yəni hard olduğundan yaran qalmayacaq. Şəxsi izləmə sisteminin köməyi ilə siz artıq uşaqlarınızın hər zaman hard olduğunu dəqiq biləcəksiniz. Kaspian Naftel şirkətini izləyən bütün bu yeniləri izləyən insanlar İzlənilən obyektin istənilən vaxt harada yerləşdirilməsindən asılı olmayaraq onun sizin kompüterinizdə əks olunması üçün bütün imkanlar yaradır. Təşəkkür edirik. Aksana, nəticələr bu dəqiqə mənə gəlir sizə çox maraqlı olardı. Bu dəqiqə nəticələr belə bir bu cür paylaşdı. 62.76% səs verən tamaşaçı qalsın deyir, getsin deyənlər 37.24%. Aksana, hədəf var mı? Bilirsiniz, Murad müəllim, mən belə deyim də, yəni ki, baxmayaraq ki, kim ora çıxsaydı, məsələn, Sadıq çıxsaydı, mən bilirəm ki, o məni vuracaqdı. Emil çıxsaydı, mən bilirəm ki, o məni vuracaqdı. Elçin çıxsaydı, mən bilirəm ki, məni vuracaqdı. Ona görə də mən, indi kimi istəyirəm, vura bilərəm. Tam olaraq, bəli, ona görə də soruşuram, hədəf. Hədəf mən, məsələn, mən bilirəm ki, bu üç dost, əgər xanımı kənarlaşdırmaq da istəsəydilər, məsəl üçün də, yəni çıxsaydılar filan beş məkan, məncə Emil ona etməzdi. Emil məni kənarlaşdırmazdı, məncə. Yoxsa səhv deyirəm? Bura kimi mən eləsəydim, eləyərdim yəni ki, də. Əlbəttə, eləmədisə, eləmədi. Mən də ona görə, ay Allah, çox pis vəziyyətdə qalmışam mən. İnanırsınız ki, hamısı üçü ilə də yaxşıdır münasibət, yəni ki... Bu dəqiqəyə qədər, bəli. Bu dəqiqədən sonra da yəqin əminəm ki, bəylərimiz... Hamımız başa çürür. Emilin dalınca indi həkimlər gələcək. Bu dəqiqə siz, Aksana, mən başa çürürəm, mən çalışıram bu gərginliyi götürürəm arada. Ona görə ki, həqiqətən hamı ağ-ağ-ağ deyənim. Ona görə ki, çox acıdır, çox acıdır. Bir addım qalmış finalı tərk eləmək bu şovun, amma kimdir hədəf? Mənə elə gələr ki, Sadıq Mustafayev. Mən bilirəm ki, bu dəqiqə Aksananın və digər iştirakçıların gedməyinin bir sevinci də var, bir neçə sevinci var, amma bu haqda bir az sonra. Sadıq, hədəf sənsən. Həmşə kimi deyil, son iki gündə sənsən. Mən son iki gündən daha. Bəli, bəli, bəli. Sadıq, səbəbi açıqlaya bilmədim. Mənə elə gəlir ki, açıqlaya bilmədi. Aksana, düz reklam fəsiyyəsi vaxtı mənə bir açıqlama verdi, o şəxsi bir məsələdir. Buyur, buyur. Nə var ki, deyə bilərəm də mənə. Niyə? Yəni, yox, şəxsi qərəzi təbii ki, mən Sadıqı burada tanımışam və çox gözəl xəsiyyətdə oğlan kimi tanımışam. Yəni, nə mənada, çox hər tərəfli şey bizi şənləndirirdi filan, bir yerdə çay, çörək yemək, çox həqiqətən də. Və sadəcə mən demək istəyərdim ki, məndən çox adam gəlib, susli, soruşur ki, bəs hətta mən birinci dəfə çıxanda Məryamı çıxardığında çox adamlar soruşur ki, bəs sən niyə məhz Elçin, məsələn, Hüseynovu çıxartmadın, məsələn. Soruşulur. Amma mən, məsələn, deyim ki, Elçin Hüseynov bura çıxanda və Hüseyni kənarlaşdıranda Elçin axırıncı momentinə qədər bizi də şokda saxladı. Yəni ki, nə mənə də biz özümüz, mən məsələn, elə bildim ki, məni çıxardacaq. Məryəm elə bildim məni. Ona görə bu aidiyyət mənə, amma ən azından Elçin Hüseynovun əli var ki, mən indiyə nə qədər buradayam. Yəni ki, heç olmasa, sımsli, finala düşməsəm də... Onun dəstəyi ilə... Təbii ki, dəstəkli. Aygün də o neçə dəfə özü də deyib ki, biz qızdıq, bizə qızlara o özü Tolik də bilir ki... Qeyri-rəsmi şounun prodüsordur yəni. Yox, prodüsordan yox. Aynen, aydın deyirəm. Yəni ki, neçə adamlar... Şərti deyirəm, şərti. Neçə adamlar var ki, çıxıb məsələn... Yəni, ilkini çıxarda bilmirsiniz məhz o səbəbdən. O səbəbdən çıxarda bilmirəm. Emil də ki, Emili mən çıxartmaram heç vaxt. Sadəcə Sadıq... Əl, əli yar, əl də üzü. Sadıq deyəsən, nə əl yor bulardan, nə üzü yor. Sadıq, mənə elə gəlir ki, mən bilmirdim, mən bu yaxınlarda bildim. Çox təəccübləndim, sevindiyimdən təəccübləndim. Mən bilmirdim ki, Sadıq sən demə, neçə ildə evlisən? 4 ildə. 4 ildə, maşallah. Bu 4 il ərzində Sadıqın da bu dəqiqə evində onu gözləyən gözəl körpə iki balası var. Gəlin alqışlayaq. Mənə elə gəlir ki, Sadıq,
Onlar sənə bugün bax, neçə yaşları var onların? 2, biri balacadır biraz. Maşallah, Allah sağlasın. Birinin 2 yaşı var, bir de balacadırlar. Mən herhalde başa çıkıyorum ki, onlar başa çıkmıyor da burada baş vereni. Ama mənə elə gəlir ki, onlar da mübariz atanın, mübariz qələbəsini veya uduşunu görmək istəyirdilər. Yox? Elə olar Murad müəllim, təbii ki, mən dünənlər demişdim ki, mən dostluğu mübarizədən artıq tuturam, amma deməmişdim ki, yəni mən 10 gün ərzində tanıdığım çox hörmətim var və s. amma bu o demək deyil ki, yəni bu xanımdır, yəni mən əlimi götürürüm, gedim. Yəni mən bura gələndə bilirdim ki, burada xanımlar da var bu oyunda, onlar da bilirdilər ki, ən azından nəyə gəlirlər. Bu dəqiqə tamaşaçılar səni baxır. Sən də istədiyin addım ata bilərsən. Geçsin deyənlər aktivləşsinlər yoxsa yox? Xanım deyə yenə dilim gəlmir. Murad müəllim, onlar mənə onun biraz. Bunlar siz deyirsiniz, bəli. Mənim burada görməyi istəmir, geçsin desinlər mənə. Mən deyirəm ki, yəni mən başa düşürəm Sadığı, həqiqətən də başa düşürəm. Çünki mən düşünürəm ki, Sadıq məndən incimir. Çünki ən azından dünən Elçin məsələn sənin adını çəkəndə sən ona dedin ki, belə filan beş məkan. Sən biraz da qəlbində mənə elə gəlir ki, sən incidin ki, o mənim adımı çəkdi. O sənin adını çəkdi. Yoxsa yox, düz demirəm? Yox. Əlbəttə. 100%. Bəli. Ona görə də mən xahiş edirəm məndən incimə gənən və tamaşaçıların Sadığı yerinə deyirəm. Əgər məni bu şouda görmək istəmirsinizsə, getsinə göndərin. Sadəcə. Aksana Rəsulova məni çox təəccübləndirdi. Buyur, buyur, buyur. Tamaşaçılarımıza daha doğrusu üst tutum bir şey xatırladım ki, bu verilişdə mən o günləri qeyd elədim ki, müğənnidə udub bu maşını, teleaparacıda udub, yumur ustası da udub, amma meyxana deyənlərdən heç biri udmayıb. Və ən azından hind rəqsləri çox gözəldir, amma Hindistanda, meyxana yaxşıdır Azərbaycanda. Amma Sadıq, rəqqasə də udmayıb ha maşını, o da var. Xüsusilə hind rəqslərdən. Mən aksan haqqında deyəcəydim. Maraqlı bir şeydir. Yəni, mən Aksana 10 ildən çox idi, yox? 10 ildən çox Rusiyada yaşayırdı. 21 il Rusiyada yaşayırdı. Əli Bayramdan birbaşa Şirvan şəhərindən indi növbə. Doğulmuşam. Özünüz doğulmuşsunuz? Doğulmuşam, amma atam anam ora köçüb. Yəni ki, işlə bağlı. Orada institutda sonra. Hansı şəhərdə? Əlibaramlıda. Yox, Əlibaramlı bilirəm mən. Orada isə biz Olmuşam. Blagoveşinsk, Amurska oblasti. Amurska oblasti. Blagoveşinsk. Dalibastov. Çox uzaq. Baxırlar indi bizə. Keçən dəfə siz qardaşınız yazmışdı. Yox, qardaşımız... Qardaşınız yazmışdı. İnternetlə əlaqə tanıdılar bizlə, amma çox təəssüflər olsun ki, orada lider kanalı göstər. Doğrudan, gələk yoxlayır, təsir lider hər yerdə göstər. Amma Sadıq, maraqlı bir şəxsdir Aksana, yox? Mən düşünürəm ki, Aksana ona görə maraqlıdır ki, məni şəxsən çox təəccübləndirdi burada. Mən onu deyim ki, Aksana çox mübariz bir insandır. Bilmirəm, bax, bu sinif yoldaşları burada əyləşiblər. Salam uşaqlar, necəsiz? Yəni, məktəbdə də belə idi, yoxsa yox? Belə idi. Məktəbdə də belə idi. Burada da, bu şovda da çox maraqlı bir oyun aparır. Bu taktik, yəni, Hüseyin Dərya, oyunçu kimi çox maraqlı yadda qaldı. Tariq Əliyev çox maraqlı oyunçu olaraq qaldı. Anar Nağılbaz özü də maraqlı yadda qaldı. Yəni, yadda qalan... Öz taktiki səhvləri ilə və uğurları ilə bərabər. Amma Aksana Rəsulova bütün xanımları yola saldı. Əksər kişi iştirakçılarını da yola saldı. Təkbədək bugün sizin üçünüz, daha doğrusu sənlə təkbədək qalın. Üçünüzlə qalmışam da, dünən məsələn sırala gün. Olub, olub, elə bir anda olub. Mən bilmirəm. Aksana daxilən necə insandır, amma mən düşünürəm ki, onunla ünsiyyət qurmaq və onunla dostluq etmək, hər halda dostların yolunda Aksana hər bir şey edə bilər, yox? Dostlarımın yolunda elə bilərəm, bəli, hər bir şey. Mən bir şey deyim. Yaxşı. Var elə bir anlar ki, bu haqda ümumiyyətlə biz danışmaq istəmirik. Finala bir gün qalıb, bir addım qalıb. Xanımlar və cənablar, hörmətli iştirakçılar, bir gün qalmış. Bax, bir addım qalmış. Kim bütün bu həyəcanlara son qoyacaq? Kim bütün bu şouda baş verənlərə son qoyub rahat
Yalnız-yalnız iradə düzümlü mübarizəsinə qatılacaq kim, mən bilmirəm. Bu şəxsin adını biz bugün biləcək. Şounu kim tərk edəcək? Aksana və ya Sadıq? Nəticələr bu dəqiqə belədir, diqqət. 43.115% qalsın deyil, geçsin deyənlər, 55.85% səs verən tamaşaçı Aksana, Sadıq, əlbəttə sizi dinləyirlər, hər bir sözünüzü dinləyirlər. Aksanın da, Sadıqın da bu maaşına ixtiyarı var, ona görə ki, onlar hər halda çox mürəkkəb bir mübarizədə iştirak edirlər. Buyurun, Aksana. Mən həmişə mənim divizim həyatımda elə olub ki, yəni ki, mənim heç kimə heç kəsin yazılığı gəlməsin. Yəni, həqiqətən də, yəni, mən istəmirəm ki, mən hətta dünən sadəcə elə oldu ki, mən həqiqətən də tək oldum, belə dedim ki, mən zəif məxluq ki, mən mənə baxım, belə filan. Amma bugünlərə mən həqiqətən də deyirəm ki, mən sağlam mübarizə aparmaq istəyirəm. Sadıq, sən bütün, bütün müraciətləri mən alqışlayıram, vallahi billahi. Ona görə də mən heç bir inciliyi yoxdur. Evə getsəm, mən evə gələcəm 17-də istiqrazla və baksel telefonu ilə sadəcə. Navigator və digər hədiyələr də var. Hələ paytadın, bax, belə bir 50%-lıq indirim kartı var ki, sizin üçün çox gözəl bir indirim kartıdır bir ili ərzində. Hələ Selamik Göz Klinikasının Toğrul bəylə sevinə-sevinə sizi gözləyir orada. Selamik Göz... Yəni, çox dədirlər. Aksan, amma gedməyə dəyərmi? Amma təbii ki, siz Murad müəllim... Dünən yox, sıra gün bir söz dediniz ki, hər gün istəmirsən buradan getmək. Hər gün o qədər çətindir ki, həm öyrəşmirsən, həm də ki, təbii ki, maşın uğrunda istəyirik biz müqayisə aparaq. Adamın əziyyətinə heyfi gəlir, yox? Düzdür. Ona görə də mən bütün tamaşaçılardan, məni dəstəkləyənlərdən, sevənlərdən və Şirvan, Şabran, Dəvəçi zonasından, bütün hamıdan, nə bilim, dəstək istəyirəm. İstəyirəm ki, finala düşüm, ən azından. Bəli, təşəkkür edirəm. Maşın bagajı İctimai Birliyinin rəhbəri və fəalları, əlbəttə, bugün bir neçəsi məzuniyyətdədir. Gənc kadrlar, perspektivli kadrlar buradadır. Bu bagaj İctimai Birliyinin sədri Elçin Hüseynov nə deyə bilər? Kimə dəstəkdir bu mübarizədə? Murad müəllim, mən yenə də bayaq dediyim kimi... İndi bu dəqiqə heç birinə dəstək durmuram. Amma ki, bilmirəm, bu haqda danışa bilmirəm. Aydındır. Bəli, bəli siz. Mən dünən bu hadisəni elə bil ki, gözümə almışdım. Fikirləşdim ki, bura hər birimiz çıxıb kimlənsə üzrə dura bilərik. Və ona görə də Sadıqa da, Elçinə də Aksana xanıma dedim ki, kim ora çıxıb kimlə mübarizə aparsam, mən nə etiraf olacaq. Əgər imkan varsa ikisi də qalsın, belə də ki, qismət kimindirsə qalsın. Qoy olsun, niyə də yox. Hər halda, bəli, bəli Sadıq. Mən özür istəyirəm, sualım Elçinədir. Buyur. Elçin, şəkil atılanda Aksana xanımın şəkili. Mən razılaşmışdım ona. Hə, yox bir dənə. Biz heç nəyə razılaşmamışdıq, yox. Amma sən dünən mənə görə əlvi götürüb gedməyə razı idin ona. Dünənləri Elçinlə üzə qalmışdın ona görə. Sənə görə Elçinə görə demişdi, yox? Bəli. Amma hər halda dedi ki, belə bir fikir yoxdur ki Elçin bugün. Yox, bu günləri Murad müəllim. Yox, ümumiyyətlə soruşuram, mən soruşuram Elçin. Buyur, buyur Sadıq. Biz dünən oteldə danışdıq, Sadıq yenə dünənki günə qayıtmaq istəyir. Əvvəla bu gün də əlimi götürüb gedə bilərdim, amma axşam Sadıq mənə buradan çıxanda qabağıma şərt qoydu ki, sən bu oyunu axıra qədər oynamsan, mən sənə xahiş eləm, axıra qədər də oyna. Sadıq, alqışla. Sadıq, sual vermişdiniz. Əhəmiyyəti nə idi sualın? Əhəmiyyəti onda idi ki, əgər belə deyiriksə, mənə görə bunu eləyirdisə, belə bir jestin, qardaşlıq, dostluq eləyirdi. Bir dənə bunu da mənə razılaşardı. Bu, cüzi bir şeydir, adi bir şeydir. Aydındır. Yəni, Elçinə görə, dedi dünən Elçinə görə və Elçin Cəfərova görə əlini götürüb gedəcəkdi, amma Elçin Cəfərova özü getdi, özü yola salındı. Elçin Cəfərova və digər, mən bilmirəm, Valeri İlşayev buradadır, mən bilmirəm, bu qrant mükafatında meyxanacılara verirlərmi qrant? Elə var mı? Bəli, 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 orada fəallardan biri elə Namiq Qaraçıxlıdır ki, hansı ki dəfələrlə alıb. Namiqə buradan salamlar söyləyirik. Və xatırladım ki, Grand Milli Mükafatının təqdim etmə mərasimi 27-ci yəni sabah artıq. Bütün şov biznes ulduzları hamı oradadır, Heydər Əliyev sarayındadır ki,
Hörmətli iştirakçılar, sizi çox təəssüf, indi üçünüz yedə bilməyəcəksiniz, amma digər bütün iştirakçılar hamı oradadır. Biz orada demək V&V şirkəti ilə növbəti il ərzində baş verən hadisələr, onların əhəmiyyətli bir insanları, bu qrand mükafatı növbəti dəfə veriləcək və bu insanların sevincini, yəni seçilən insanların sevincini görmək istəyirsinizsə, o zaman vaxt itirmədən sabah da kassalar fəaliyyət göstərir, sabah da kassalar işləyir. Siz də gedib qrand milli mükafatını təqdim etmə mərasimi V&V-nin bax belə bir təntənəli bayramına mütləq iştirak edib, orada da iştirak edə bilərsiniz. Bu sevinci görə bilərsiniz. Biz hamımız orada olacağıq və çox maraqlı bir şov gözlənilir. Xüsusilə də onu qeyd edelim, Estelita Modalar evinin eksklüziv bir nümayişi orada olacaq. Elanlara gəlib çatdıqda mən bir daha xatırladım ki, bu şov ərzində bütün dillər əzbəri olan və ən populyar iştirakçı olan Hüseyn Dərya da Yaşıl Teatrda 29 may tarixində bir konsert verəcək ki, bu dəqiqədə siz sabahdan etibarən o da 29 may tarixində Yaşıl Teatrda Hüseyn Dəryanın Əsas Hədəf adlı bir konsert proqramı olacaq. Siz də bu proqramı diqqətdən kənarda qoymayın. Mütləq Hüseyn Dərya sevənlər orada olsunlar, Hüseyn Dərya dəstək olsunlar. Bir daha xatırladıram ki, bu müddət ərzində iştirakçılarımız müxtəlif bir gərgin bir anlar keçiriblər və bu abu havanı biraz aradan götürmək üçün, bu gərginliyi aradan götürmək üçün gün ərzində olan maraqlı qonaqlarımız gəlir. Mən xüsusilə onu qeyd edeyim ki, final günlərində də qonaqlarımız olacaq. Gün ərzində gələcəklər biraz iştirakçıların biraz əhval rüyasını yüksəltmək üçün. Bugün iki gözəl uşaq kollektivi burada olub. ICL uşaq kollektivi olub və Çingiz Mustafayev adına Uşaq və Gənclər Yaradıcılıq Teatrı mərkəzi burada iştirak ediblər. Həm o körpələr, həm digərlərin biz dərin təşəkkürlərimizi bildiririk. Valideynlərə dərin təşəkkürlərimizi bildiririk ki, gəlmişdilər, bizim dostlarımız buradaydılar. Və mən bir daha xatırladım ki, uşaqlar iştirakçılarla görüşdülər və o görüşdən olan xüsusi bir video şəkli sizin diqqətinizə çatdırıram. Baxaq. Malını təzədən verin. Hə, oynayırlar. Mən də oynamaq. Vurana da bir dənə oynayırlar. Ha, mən baxmaq istəyirəm. Sən bizi yormaq istəyirsən, mən baxmaq istəyirəm. Xanımlar, canımlar, sonuncu səs vermə günüdür. Bu an, bu sonuncu dəfədə səslərinizi əsirgəməyin və bu dəqiqədə siz həll edirsiniz. Finalda kim qalacaq? Deyək ki, finalda qaldı Aksana, Emil və Elçin. Mənə elə gəlir ki, hər halda şovunun gedicatı onu göstərir ki, qadınlar daha dözümlü olurlar. Bilmirəm, elə deyək, yoxsa Aksana, bir həkim kimi. Da demək istəyirdim. Yəni, mən sonra düşündüm, fikirləşdim. Yəni, bir oyunun iştirakçısı kimi mən düşünürəm ki, məsələn, Elçin Hüseynov mənim üçün belə baxanda dözümlü rəqib deyil maşına. Çünki niyə həmişə ayağa ağrıyır, belə ağrıyır, durur, belə filan. Məsələn, Emil Bədal... Dözərəm. Kəndçi balası deyil, niyə deyilsən sədə baş? Məsələn, Sadıq mən bilirəm ki, çox dözümlüdür. Mən sənə Sadıq həqiqətən də güclü rəqib hesab edirəm. Həqiqətən və Emil Bədalovu. Emili mən deyə bilməzdim, ona görə Sadıqı dedim sadəcə. Əla. Sadıq, bəs sənin üçün deyək ki, sən Elçin və Emil qaldız.
hansı üsluplardan yani istifadə edəcəksə? Ümumiyyətlə bu studiya yazıları, gecə həyatı bu ümumiyyətlə bizim incəsənət xadimlərdə var da, yəni meyxana da gecələr yazılı studiyalarda qalır səhərdən birdən də. Yox, bu dözümlük var da səndə yoxsa yox? Sınamısan öz dözümlüyünü ümumiyyətlə. Qismətdir Murad müəllim. Yo, aydındır qismət onun, aydındır. Bax ayağı sudur götür. Çəkərsən, əlifi qədərsən, amma hər şey ola bilər ona görə. Yəni hansı olub elə bir problemlər final günündə? Siz qaldığınız şəhər Müşfiqlə qalmışdınız. Siz də Müşfiqdə rayonda böyümüsünüz, yox deyəsən. Elə istər-istəməz mən də rayonda böyümüşdüm. Murad Müşfiqdə. Axşam çox çətin olacaq. Yəni mən sizi qorxuzmuram, doğrudan bu reality show-da ən çətin məqam o dözüm məqamıdır. Bu vaxta kimi nə oynamısınız, oyundur gedib, indi kimin qisməti olub qalıb kim. Amma bir şey deyim ki, İnsan ayaqdan yavaş-yavaş qurumağa başlayır, ha, onu görəcəksiniz. Mütləq, doğrudan çox çətindir. Biz 27 saat, 12 dəqiqə, 14 saniyə mən qaldım. Müşmü məndən 3 dəqiqə tez çıxdı, əlin çəkdi, getdi. Ona görə deməyəm... Siz 3 dəqiqə qalan 3 dəqiqə neynirdiniz? Siz əlinizi çəkdi. Qalan 3 dəqiqədə yuxarıdan qonq vurulmayacaq. Da o 3 dəqiqə necə dözdümsə, gözü yuxarı baxıram ki, birdən qonq vursundan çıxıb, birdən qonq vursundan çıxıb. Ən çəkdi. Xüsusi işarə gəlməli idi ki, artıq bəri. İşarə gəlməli idi yuxarıdan ki, mən əlimi çəkim, yoxsa işarə gəlməmiş. Müşfiq də buradan keçdi, getdi. Yəni deməyəm odur ki, sizə uğurlar arzulayıram. Qorxmaq lazım deyil. Əsas odur ki, kim yuxusu söhbəti var bir, bir də dözüm qışda dəsas əllərdədir. Mənim əlimdə də balaca izi qalıb. Tamamdır. Maşın da yanımda. Müşfiqin izi yoxsa maşının? Yəni maşının izi burdadır. Yəni tamaşaçılar da bilir maşını tutmuşam. Hal-hazırda liderin qarşısındadır. Sizə də uğurlar arzulayıram. Amma əsas odur. Əsas odur. Hə, hə. Əsas odur nə deyim sizlərə? Gecə vaxtı qalsan biz bir qrupda olmuşuq. Səidə xanım olub, mən olmuşam, Müşfiq olmuş. Amma mən burada bilmirəm qrup necədir, necə paylanıb. Əslində biz 2-2 çıxmışdıq ona. Hər dəfə çıxanda da rəqibi çıxardırdıq. Burada necə paylanıb bilmirəm. Biz hər dəfə 2-2 çıxıb rəqibləri çıxartmışıq. Əvvəl 6 nəfər idik, sonra 3 qaldıq. Sadəcə deməyəm ondan ibarətdir ki, burada necə qurulub. Mən sadəcə Sadığı neytral kimi tanıdım. Ona görə dedim ki, elə bilirəm ki, Sadığı çıxartmaq istəyirəm. Yaxşı, yaxşı, elə düz dediniz. Maşın rəhsi şovsundayıq və mən bir də xatırladım ki, Grand Mini mükafatının təqdim etmə mərasimi olacaq sabahları və burada məndə 3 ədəd dəvətnamə var birinci sıraya. VNV şirkəti birinci sıraya verdi bu iş dəvətnaməni. Mən özüm oturmaq istəyirdim, amma dedilər ki, yox, sən başqa yerdə əyləşəcəksən. Biz isə bax bu dəvətnamələri bugün ən fəal səs verən şəxslərə verəcəyik və şovumuzu tərk edən şəxslər üçün də xüsusi hədiyələr var. Mən bir daha xatırladım ki, Aksana Rəsulovanın buradan çıxmağını yeganə iki nəfər istəyir. Biri Sadıqdır, biri də Toğrul bəydir, Selamik Göz Klinikasından. İki nəfər istəyir, amma biri müsbət fikirlərlə, biri də o da müsbət fikirlərlə. Selamik Göz Klinikası sevdiyiniz insanlara baxdığınız zaman, bax bu aranızda olan pərdə, pəncərə yığışdırılmalıdır. Əlbəttə, xanımlar, bütün bu problemləri yalnız siz Selamik Göz Klinikasında olan İntralayt cihazı ilə 40 saniyə ərzində aradan götürə bilərsiniz. Bax, belə bir cihaz dünyada çox nadir hallarda tapılır. Bu cihaz dünyada NASA-da istifadə olunur. Amerika Astronavtlar Birliyində orada istifadə olunur və Amerika pilotları məhz bu cihaz vasitəsilə əməliyyat keçirirlər. Pilotlar üçün, təyyarə sürənlər üçün, kosmik təyyarələr sürənlər üçün göz zəifliyi olduqca böyük bir problemdir. Yəni, bizdən adi olar, onlar xüsusilə böyük bir problem yaşayır. Ona görə də qartal baxışıyla baxmaq üçün məhz intralays cihazı orada da istifadə olunur. İndi Azərbaycanda da var. 140 saniyə ərzində Xiaomi Göz Klinikası bütün fəsadsız, yəni bir qansız, bir qorxusuz bu problemləri aradan götürür. Elə indi zəng vursanız, suallarınıza cavab taparsınız. Xiaomi Göz Klinikası, təşəkkürlər bir daha. Və xatırladım ki, sabah bizim şovumuzda gözəl bir gündür. Sabah idealın xüsusi bir günüdür. İdeal parfümeriya və kosmetika dükanlar şəbəkəsinin mütəxəssisləri burada əyləşəcəklər. Mən əminəm ki, gözəl xanımlar əyləşəcəklər. İdealın müştəriləri burada olacaq və biz sizinlə birlikdə bu günü yaşayacağıq. Mən sizə bir maraqlı xəbər çatdırım. Bu bizdə nəydən bilmirəm. Mən bu
adəti mən indiyənə qədər vallahi vurun öldürün başa düşə bilmirəm ki, bizdə niyə bax bu aylar ərzində xüsusilə may ayında toylar eləmirlər. İndi müxtəlif bir səbəblər gətirilir, amma Azərbaycanın nə adəti var bilmirəm. Hər halda bax bu may ayında növbəti yay aylarında xüsusilə toylara hazırlaşan insanlar var. Sizin üçün gözəl bir fürsət xanımlar və cənablar. Hörmətli valideynlər, hörmətli bəylər, gəlinlər hər biriniz üçün. İndi İdeal mağazalarında yeni ailə quran gənclərə ideal nəfis dizaynda hazırlanmış xonçalar hədiyyə olunacaq. Siz sadəcə istədiyiniz malları seçin, onu ən gözəl şəkildə, ən gözəl formada təqdim etməsi isə idealın əməkdaşlarına buraxın. Hədiyyə olunan bu xonçaların istənilən evin ən gözəl güşəsində göz oxşayıcı oxşayıcı olması şübhəsizdir, gözəl olması şübhəsizdir. Həqiqətən də hədiyyə sevənlərin bir ünvanı var, bu da idealdır. Hər bir hədiyyə sevənin bir idealı var, bu da idealdır. İdeala dərin təşəkkürlər. Bir daha xatırladım ki, sabahları ideal günüdür bizim şovumuzda. Və səs verməyə davam edir. Aksana qalacaq və ya Sadıq qalacaq bu şovda. Nəticə bu dəqiqəyə belədir. Diqqət. Hamının diqqəti indi buradadır, bizdədir. 65 tam %65% qalsın deyə getsin deyənlər 34 tam %35%-dir. Aksana, Sadıq, bəli, buyur. Demək istəyirsinizsə, buyur. Mənim müraciətim var, icazə verirsiniz inşallah. Bizi dünyanın hər bir yerindən izləyirlər indi və bu dəqiqə Ərəb Əmirliklərinin Dubai şəhərində həcci dostumuz var, oturub dostlarımla izləyir. Bizi bilirəm ki, çox dəstəkdir. Xüsusən bütün meyxana deyənlərə dəstəkdir və mənə həmçin. Maskadan Məhərrəm müəllim, salamlayıram onu. Və mən yenə də deyirəm, meyxanaya balaca marağı olan bir SMS göndərsə mənə kifayətdir. Maşallah Azərbaycan xalqı. Təşəkkür edirəm. Aksanın siz? Mən də Sadıq belə deyir. Mən indi təbii ki, belə ad çəksəm, yəni ki, o qədər tanışlarımız, dostlarımız var ki, təbii ki, amma mən belə deyim də ki, hind filmlərini sevir, kim hind rəqslərini sevir, hərəsi bir SMS göndərsə mənə üçün yetərincə bəsdir. Əlbəttə, əlbəttə olar və bu dəqiqədə mən xüsusilə bir faktı qeyd edeyim. Bugün şovumuzda qonaqlar var və bu qonaqlar mənim üçün ona görə əzizdir ki, mənim uzun illər bütün Azərbaycan tanıdığı məhz Bakılı Oğlanlar komandasında olan fəaliyyətimlə bağlı bu fürsətdən istifadə edib bütün Bakılı Oğlanları mən buradan salamlar söyləyirəm. Şən və Hacıvala klubunun komandası vaxtında tamaşaçılar məni orada tanıdılar, orada sevdilər və bu danmaz bir faktor ki, məhz KVN sayəsində bizim uğurlarımız, uzun illər olan uğurlarımız bugün də xalqın yaddaşındadır və 1990 mən bu işə 1993-cü ildən qatılmışdım Bakılı Oğlanlar komandasına. Uşaqlar isə 1989-cu ildə artıq Bakıda böyük bir kəvənlər keçirdilər. Və mən bir daha hamısına salam söyləyirəm və buradan da burada əyləşən iki qonağımız var. Samir İsaqov var. Samir İsaqovu salamlayıram. Xoş gördük və Əsgərli Davud. Əsgərli Davud. Davud Əsgərli. Bu iki nəfər Azərbaycanın yeni komandası, yeni KVN komandasının kapitanıdır deyəsən Samir və fəal üzvüdür. Komandanın adı Çorna Zolotu da, yox? Da, Çorna Zolotu. Qara Qızıl. Qara Qızıl deyilir. Mən xatırladım maraqlı bir faktı ki, bu bəlkə də ilk dəfə elə bir an yaranıb ki, növbəti yəni komandamız, Azərbaycan təmsil edən komandamız Azərbaycan vətəndaşlarından ibarətdir. Hansı ki, xaricdə Moskvada oxuyublar. Samir, mən bildiyimə görə Ruden, Patris Lumumba adına Ruden Universitetində iki diploma sahibdir, yox? Hüquqşünasdır, yox? Bəli, bəli, hüquqşünasdır, iki dənə diplomdur. Neçənci ildə Bakıda köçmüşdünüz, artıq Moskvada oxuyursan? 8 ildir. 8 ildir artıq. 8 və siz orada Moskvada oxuyursunuz? Mən oxumuşam. İndi hal-hazırda Bakıda oxuyuram. Bakı Musiqi Akademiyasında. Aa, çox gözəl. Yəni bizim komandamız, yeni komandamız bu Çorna Zolotu komandası çox istedadlıdır və orada da iştirak edir. Mən sizi uşaqlar salamlayıram və bir daha xatırladıram ki, bu komandaya gələk bütün Azərbaycan bu dəqiqə dəstək olsun. Mən çox istərdim ki, bizim iş adamlarımız, müəyyən bir varlı, zəngin insanlarımız, hansı ki Azərbaycanın uğurlarını görmək istəyirsə, hansı ki Bakılı olanların uğurlarını da görmək istəyirlərsə, bu komandaya dəstək olsunlar. Qoy bizim uşaqlar qalib gəlsinlər. Qələbələr Azərbaycana yaraşır. Yaraşır Azərbaycana qələbələr. Mən bilmirəm, bu şov başlayanda Samir, mən Ukrayna Ligasında oynayırsınız və sentyabrda da oyununuz olacaq. Mən fürsət tapıb 100% özümlə çalışacağım, ora gəlim. Uğurlar arzulayıram. Çox sağ olun. Mən bu şovumuz başlayanda
Avstriyadan bir xəbər gəldi ki, Azərbaycan yığması o Moldova yığması ilə oyundaydı. Şov başlayanda mən o yadına çıxdı xatırladım. 1-0 biz udurduq. Bilmirəm. Məlumat varsa da bu düzdür. Dostluq oyunudur. Bəli. Yoldaşlıq görüşüdür. Bəli. Yoldaşlıq görüşü, amma hələ ki məlumat yoxdur. Əla. Təşəkkürlər. Mən xatırladım bir faktı ki, 1-0 xəbər var. 1-0 hələ ki Azərbaycandır. Düzdür, yoldaşlıq görüşü olsa da, mən deyirəm axı bizə... Axı, niyə yox? Azərbaycana belə qələbələr yaraşır. Hər bir qələbə, mən idmançılar haqqında deyirəm. Bizim musiqi incəsən... 1-1-dir, hələ 1-1-dir. Bitti oyun. Eyv yoxdur. Yoldaşlıq oyundur, yəni, nə olar? Hər halda düşünürəm ki... bir 10 saniyə olsa da qələbə hissi yaşadıq özüm üçün. Ləzzətlidir. Mən düşünürəm ki, bax, bizdə incəsənətdə hər bir sahədə bugün Azərbaycan həqiqətən inkişaf var. Və bu faktı biz hamımız görürük. Mən deyirəm ki, uşaqlar Rusiyada yaşayarkən, bizim Azərbaycanlı da Rusiyada yaşayarkən bura gəlib Bakını tanımırlar. Samir deyir, 8 ildir mən Bakıda olmamışam. Bakını tanımaq mümkün deyil. Bakıya indi nəinki Qafqazın, ümumiyyətlə mənə elə gəlir ki, bu yaxın şərqin ən yaraşılı şəhəridir, elədir yoxsa yox? Və bu dəqiqə hər bir sahədə qələbələrimiz olduqda mən əminəm ki, bu yaxın müddətdə bizim hörmətli, sevdiyimiz, seçdiyimiz cənab prezidentin sayəsində Azərbaycan hələ böyük bir qələbələr gözləyir. Azərbaycanımıza eşq olsun, bizim dövlətimizə eşq olsun. Həqiqətən də bugün mən bir daha sevə-sevə bu faktı xatırladım. İndi Azərbaycanlı, Azərbaycan vətəndaşı olmaq dəbdədir. Həqiqətən ona görə ki, Azərbaycan hər bir saniyə uğurlarla irəliləyir. Təşəkkürlər. Sadəcə mən istəyirdim, yəni başa düşürəm ki, siz gərginsiz uşaqlar. Mən başa düşürəm bütün baş verənləri və sadəcə düşünürəm ki, bu dəqiqə sizin daxildə keçirdiyiniz hissləri mən çatdıra bilməyəcəm tamaşaçılara. Bunu yalnız özünüz danışa bilərsiniz. Bu haqda özünüz deyə bilərsiniz. Emil də, Elçin də sakit yanıblar. Mən belə başa düşürəm, bunlar artıq finala hazırlaşırlar. Sənin əhval ürəyin necədir bu dəqiqə? Əla. Əla, gəl onda nəçələrə baxaq görək. Əladır yoxsa, əla olmalıdır yoxsa yox? Ha, əla olmağa səbəb var. 33.66% səs verən tamaşaçı qalsın deyir. Getsin deyənlər 66.34% səs verən tamaşaçı. Bu dəqiqə qalsın deyənlərin səs faizi bax belə paylaşıb. Mən sadəcə xatırladım. Hörməti xanımlar, canablar, bir daha xatırladım ki, 29 may tarixində Yaşıl Teatrda Hüseyin Dəryanın super bir solo konserti keçiriləcək. Və bütün Hüseyin Dərya sevənlərdən məhz kassalar işləyir. Sabahda bütün kassalarda biletlər var. Əsas hədəf Hüseyin Dəryadır. 29 may tarixində Yaşıl Teatrda mütləq görüşərik. Gün ərzində iştirakçıların yaşadıqları maraqlı bir anlar video xülasədir. Gəlin baxaq. Eləmi ki, bu maşını udursan, niyə yəsən? Qırıl sataram da. Neçin? Neçin? Kvartirə götürərəm də. Neçin? Sən götürün də bir dənə sənə. Kvartirə bir otaqlı. Neyinirəm bir otaqlı kvartirə? Mən 5 otaqlı istəyirəm Novastroykada. Sizin razılaşmaq. Murad düşür axı 5 Novastroykada. Bak, qoy oxusun mən də əvvəl eləyim. Sən. Bu oyunda qalib sən Sadıq. Tamam, oxu tərcümə edin. Qorukin. Sadıq, bu sənə yaraşır Nisan. Nisan adı yox idi orada. Davay, Qoruke yəni Nisandı. Davay. Qorukin ata loki. Dünya malı heç kimə qalmır. Davay, oxu. Abişim, bir sənə. Mən sizə demək istəyirəm ki. Mən sizə. Sevirəm sizi. Heç bir sizə. Nə? Mən sizdən qorumam. Oradan deyirsən. Yaşı! Heç birimizdən qorxmursan, maşallah. Onda boşaltıysam. Neyin yersən? Tuzla qulaq az. Ak sənə. Dance is love. La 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 la, pa la la la, pam. La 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 la,
Bələ bələb. Ah, əstən gəl. Naramı çaldır gəldən. I dance is love, love is dance. Sinti, sinti, sinti. Bugün kim gedəcək onun adını de. Düz tapdın ha, Aksan. Neyni şərabi hey. Qaməllim, biz əlimiz yox. Əziz tamaşaçılar, imkanı olan hər bir şəxsdən buna kömək eləməyi xahiş edirəm. Bu müalicəsinə xaricdə. Sinir sistemi pozulub. Seramik bu işdə köməklə ola bilməz. Yalnız göz işinə baxırlar. Amma sinir sistemi də olub və pozulub tam olaraq. Bir şey olmaz, Rubet. Bir şey olmaz. Mən düşünürəm ki, həqiqətən də təsəvvür edin ki, siz təsəvvür edin ki, hər gün bu insanlar mübarizə içindədirlər. Hər gün, hər saniyə belə. Mən indi baxdım Aksanaya. Aksan, ağlayırsınız yoxsa? Ha, baxırsınız. Aksana kənardan üzə baxır və özünü tanımır. Hə, yaxşı ki, bu video görüntülər var ki, insanlar özlərini qrafdan görə bilərlər. Mən sadəcə bir faktı xatırladım ki, sabah səhv edəmirəmsə, yəni, Aksana baxdım, biraz Safura gəldi, nədənsə gözümə Safura gəldi. Mən xayiş edirəm bir alqışlarla. Sabah bütün Azərbaycan Safura Əlizadənin qələbəsini gözləyəcək yarın finalda. Biz hər birimiz çox təəssüf Azərbaycanın deyil, səs vermədə özü, yəni özünə səs verə bilməz, amma biz hamımız Safuranın uğurunu gözləyirik, Safuranın qələbəsini gözləyirik və əmin ola bilərsiniz ki, Safura orada əmin ola bilər, bütün komandamız əmin ola bilər, Eurovision komandası ki, bütün Azərbaycanın ürəyi saniyə bə saniyə sizinlə döyünür, sizinlə çiğin-çiğinəyi. Tarix Əliyev bu şovunu tərk edibsə də belə, o yeganə iştirakçıdır ki, hər gün demək olar ki, bizim iştirakçılarla birlikdədir. Ona görə yox ki, Tarix Əliyevin işi gücü yoxdur. Yox, əksinə. Tarix Əliyev əlbəttə, yox. Mən açıqsa deyim, mən özüm də Tarixə zəng vurub, bura dəvət edirəm. Özüm də dəvət bildirəm ki, gəlsin. Tarix, bir az iştirakçıların həyəcanı içsin deyə mən sizinlə bir iki dən sualım var. Məndə elə məlumat var ki, şovdan sonra da Tarix Əliyev burada baş verənlərdə iştirak edirdi. Bu doğrudur yoxsa yox, gedəndən sonra? Bilirsiniz, bəzi insanlarla biz Days Hotel-ə gəlirdim, məsəl üçün söhbət edirdim. Ya da bu verilişə gələndə verilişdən qabaqca kulis icazə verirdilər M Group Production-ın işçiləri. Nəsə məsləhət olmasa, məndən bir ağıllı kimi soruşurdular ki, necə eləyə bilərik ki, bu yaxşı olsun, nə şiş yansın, nə kebab. Qızlar soruşurdular. Elə oğlanlar da soruşur. Aygün? Aygünə çatmadım da. Aygün gedən vaxtı mən burada yox idim, gəlməmişdim. Görürsünüz, ona görə də getdim. Aygün də çıxanda dedi, bu da bizim ağıllımız. Gəlmədi həmən gün. Bilirsiniz, ağıllı olmaq üçün məcbur deyir ki, hansısa bir oyunda olasın. Mən öz peşəm haqqında danışmaq istəyirəm ki, öz işim şov biznesdə. Yəni ki, ən azından bu şov biznesdə də gəlir ən azından ağıllı, çevik, musiqi duyumun, ən azından insanların zövqünə oxşayan bir insan olasan ki, gündəmdə qalasan. Bizim yanımızda bir jurnalistimiz oturub, Vüqarlı. Mən oyunla dəfələrlə müsahibəm olanda hər bir müğənni haqqında bir söz demişəm. Məsəl üçün, indiki günə baxanda məsəl üçün, hansısa müğənni bugün çox reytinglər patladıb, gündəmdə qalır, mahnıların, insanların nəbzini tuta bilir. Amma müğənnilər var, məsəl üçün, Brilliant Xanda da aşığı, bizim gözəl bir sənətkarımızdır. Mən istəyərdim ona əl çalsınlar buradan. Brilliant xanım həm Azərbaycanda, həm də Türkiyədə görürsünüz ki, bizi gözəl təmsil edir. Bizim xalq artistimiz Aygün Kazımova. Ona da xayişəm alqışlayalım. Mən o xanımla işlədiyim dövrdən hindiyə 2 il keçib, mən hər zaman bir söz işlətmişəm o xanım üçün ki, bunu rus dilində deyəcəm, məncə icazə var. Aygün Kazımova proqlatila zvizdu. Bu o deməkdir ki, o xanım səhnəyə gələndən uca ulduzluq etapını keçib. O ulduzu uca udub. O ulduz onun özündədir. Və o ulduzu özündə olaraq insanlara elə bir mövzuda çatdırır ki, öz repertuarı ilə məsəl üçün. Bugünkü gündə bizim gözəl bir müğənnimiz Röya da var. Xayiş edirəm, ona da alqışlar gəlsin burada. Ona görə də mən çalışıram ki, bu xanımlara deyim ki, bu ulduzluğumuz, burada olan ulduzluğumuz buradan qutarandan sonra sönməsin. Yəni, iştirakçılar da bugünkü gün qəhrəmanlardır, ulduzlar. Siz də çalışın, illərlə ulduz olun. Mən xanımlara çalışıb deyirəm ki, mən sizə
Hele Aygün Hanım kimi 21 il, 22 il ulduz hayatı sürmeyi her birisi arzulayın ve hayal ediyorum ki hem biz möhkem olun ve bu işler bizi de unutmayın ki bu oyun kurtaracak ama senette öz yerimizi tutun hanımız. Elbette. Ben de Aygün izliyorsa bizi, Aygün Kazım'ı izliyorsa buradan da bir ateşli salamlar söylüyorum. Öpürüyor onu kucaklayarak, o bizim çok yakın dostumuz ve çok istediğimiz bir insandı. Neçeler var? Bence bu dakika hamıya maraqlıdır. Neçeler? 79 tam yüzde 93% kalsın diye geçsin diyenler ses faizi azalıp. Maşındayız hanımlar ve canımlar. Maşının bak bu süratinde bir daha hatırladıram ki Aksana veya Sadık. Finalda Elçin, Hüseynova, Emil Bedalova deyilene göre məhz bunlar yani hedef değiller. Bugün Aksana hedef değiller. Bu iki nefere bir nefer de katılacak. Bu ya Aksana olacak ya Sadık olacak. Aksana'nın sözü var. Buyur Aksana. Mən müraciət eləmək istəyirəm. Yəni ki, özünüz gördüyünüz kimi əziz tamaşaçılar səslər ya düşür, ya qalxır, ya düşür, ya qalxır. Ona görə də mən sizdən xahiş deyək, rica edirəm ki, siz mənə dəstək olsun bugün də. İkinci dəfə yenə də üzr istəyirəm ki, sizi yenə də seçim qarşısında qoydum və ən azından mən istəyərdim ki, yəni sübut eləyim ki, xanımlar da kişi ilə bərabər gedə bilər. Yəni, niyə də yox? Haqqı var. Bu dəqiqə olan nəticələr Aksanaya da, Sadıqa da maraqlı ola bilər. Diqqət, 73 tam %24% səs verən tamaşaçı qalsın deyil, geçsin deyənləri 26 tam %76% səs verən tamaşaçısı. Bugün şovumuzda, studiyamızda olan burada kadr arxasında çalışan insanlar da Aksanaya azar keşir edirlər. Bir neçəsi artıq baksil nömrələrindən Aksanaya, mən indi reklam vasitəsində yaxınlaşanda da dostlarımız dedi ki, biz Aksanaya dəstək, bizim əməkdaşlar, hansı ki bu müddət ərzində Aksanaya xüsusi bir rəğbət bəsləyir. Aksana, həqiqətən də Aksananın bu şovda qalmasına, finalda qalmasına həqiqətən də səbəblər var. Çoxdur. Ona görə ki, hər halda bu iki kişi, üç kişi deyansa söhbət, nə bilim, necə söhbət olacaq. Aksana burada qalanda hər halda uşaqlarla danışır, deyir, gülür və ümumiyyətlə deyib gülən insandır. Hər halda bilmiyorum, Aksana getsə və ya Sadıq getsə, bütün hədiyələrə bir hədiyə də var ki, qatılacaq. Bax, bu da... British School in Baku, bak böyle bir güzel bir təhsil ocağı var, güzel bir təhsil məkanı var. Orada 100%'lık indirimdir ki, 100%'lık güzəşdəki dil kursları keçəsiz. Həqiqətən də bugün müasir Azərbaycana xarici dilləri bilən, mükəmməl bilən insanlar da lazımdır. Və bu insanları uşaqlıqdan belə, bax bu Avropa standartlarına, Avropa həyat tərzinə öyrədi, amma eyniliklə də Azərbaycanın təhsil sistemini, təhsil adətənlərini qoruyan bir ocağı var. Bu da Bakıda Britaniya Məktəbi British School in Baku'dur ki, digər beynəlxalq məktəblərdən fərqləndirən ən vacib cəhət odur ki, mən bu haqda deyirəm və bugün də deyirəm ki, ikili diplom, ikili sənəd verir. Bu məzunlar həm dövlət atistatı, həm də Britaniya diplomu əldə etmək imkanına malikdirlər. Bu da yalnız Bakıda Britaniya Məktəbi, British School in Baku'da mümkündür. Yalnız bu məktəbdə dövlət atistatı ilə yanaşıb məzunlar Cambridge imtihanlarını heç bir xarici ölkəyə getmədən Bakıda Britaniya Məktəbində verməklə beynəlxalq dərəcəli diplomlar əldə edirlər. Dünyanın istənilən universitetinə müraciət etmə imkanı da əldə edirlər. Bu məzunlara aiddir. Yalnız Bakıda Britaniya Məktəbinin məzunu dövlət atistatı ilə yerli ali təhsil müəssisələrinə beynəlxalq diplomla isə dünyanın istənilən universitetinə müraciət etmək şansı qazanır. Maraqlı bir statistikadır. Keçən ildə, demək, ötən il məktəbin məzunu ali təhsil məsələlərində qəbul zamanı 100%, yəni hamı, elə bir məzun qalmadı ki, qəbul olmasın. Onlardan da 27 nəfəri dünyanın ən nüfuzlu ali təhsil ocaqlarında qəbul olunmuşdular da və mən qeyd edim ki, bu unikal məktəb haqqında daha geniş məlumat almaq istəyən insanlar Bakıda Britaniya Məktəbi, British School in Baku'nun əlaqə nömrəsini görürlər efirdə və zəng vurun, siz də məlumat alın. Bu yay ərzində artıq övladlarınız harada oxuyacaqsa bu dəqiqədən qərar verin. Bakıda Britaniya Məktəbinə, British School in Baku'ya dərin təşəkkürlər. Şovumuz ərzində iştirakçılarımız müxtəlif bir hədiyələrlə şovumuzu tərk edirlər. Mən bir daha xatırladım ki, bütün sponsorlar final günündə burada olacaqlar və öz əlavə hədiyələrini də təqdim edəcək. Ümumiyyətlə, bu şovu digər bütün şovlardan məhz oyuna fərqlənir ki, birincisi, ən qiymətli hədiyə Azərbaycan televiziya məkanında məhz maşın reality şovusundadır. Və burada olan qiymətli hədiyədən başqa da müxtəlif hədiyələr iştirakçılar qazanan elələri var idi ki, hətta şovda gedəndən sonra hədiyələri mən tə
təqdim edəndə deyirlər ki, həqiqətən verirsiniz. Biz deyir, bizə öyrəşməmişik belə şeylə ki, verir. Yox, həqiqətən də maşın rəyət şovsunda bu müxtəlif şairlər gəzir. Amma bütün verilən hədiyələr öz ünvanına çatır. Bu, ayıbdır sadəcə. Sadəcə mən düşünürəm ki, ayıbdır. Elan eləsə, sonra verməyəsin. Mən bir daha xatırladım ki, Baxel şovunun baş sponsorudur və Baxel şirkəti sayəsində bizim tamaşaçılarımız şovun gecinatını dəyişə bilərlər. Aksana da, Sadıq da bu dəqiqə həyəcan içindədirlər. Finala bir addım qalıb. Yəni, bir neçə saniyə də demək olar ki, bir neçə dəqiqə qalıb ki, qərar versin bizim tamaşaçılar, Baxel nəminəçiləri. Aksananı burada görmək istəyirsinizsə, qoy qalsın. Amma deyilənə görə qalsa, Sadıqı çıxardacaq. Hər halda Sadıqa da qalsın deyənlər, Aksanaya geçsin deyirlər. Bu şov haqqında İştirakçılar gün ərzində söhbət ediblər maşın şov haqqında. Gəlin bu söhbətdə bir neçə parçaya baxaq. Yuxudan ayrılırsan, bütün bu hamısı bir yuxu idi. Təzdən zəng vurub çağırırlar maşına. Dəyərdi gəlməyə. Gələrdim, maşına gələrdim. Amma bu qədər aktiv iştirak eləməzdim də. Məsələn, tamaşaçılar başqa cür başa düşürlər. Elə bilirlər ki, biz maşın üstündə nə bilim, bəzi şeylər var ki, elə nəyə gəldi gedirik, amma elə deyir. Mən ayrı cür gələk üzmə aparardım. Sən hər şey edirsən. Ayrı cür. Məsələn. Dünənlər o Sadığı nə edəcək? Bəzi aşıqlar var ki, onu eləmişəm, amma eləməzdim. Biz səni bağışlayırıq, dur. Sən də üçün mən bağışlamasın. Mən heç kim bağışlamasın. Sadəcə, prosto bir-iki şeylər var ki, məsələn, onları gələ eləməzdim, amma elədim, nuşdur. No, məsələn, bir də mən onu jilet eləmirəm ki, mən Məryəm Şabanovanı kənarlaşdırdım oyundan. Çox rahatam. Bir xanım qalıb, Aksana xanım. Məsələn, biz özümüz bir yerdə dost olmuşuq, qrup olmuşuq, bu yerə qədər gəlib çıxmışıq. Amma Aksana xanım qalıb, onu biz heç birimiz cürət eləyib oyundan kənarlaşdıra bilmirik ki, həm öz, düzdür, özümüz də ürəkdən istəmirik. Bir tərəfdən də tamaşaçıları nəzərə alırıq ki, Aksana xanım qayıdıb orada bizə qarşı deyər ki, məni təkləmişsiniz, ya o da indi adət şəkli alıb da. Ya ağlayar, ya özünü nəsə də bir təkliyini göstərər tamaşaçılara. Bizim də xalqımız rəhimdar xalqdır. O xüsusiyyətinə görə mən xalqımı alqışlayıram. Amma ki, oyuna görə. Heç ki, heç vaxt mən özümə görə, heç vaxt mən özümə görə yadığam, mən təqqam, belə heç vaxt demərəm. İçin xayiş edirəm, mənə şeydir, zəif məxluq kimi baxmayasınız, bir rəqib kimi baxasınız, xayiş edirəm mənə. Lazımdır ki, ay, Aksana xanımdır. Dünənləri, məsələn, mən özüm dedim ki, sən sığışdırmırsan, məsələn, İlçinə soruşdum. Çünki 4 nəfər var idi. Əlimi çəkmirəm burada, Aksana. Necə? Nəticələr bu dəqiqə isə belədir. 50,16% səs verən tamaşaçı qalsın deyir, geçsin deyənlər. 49,84% mən deyəndə ki, saniyə bə saniyə dəyişir nəticələr. Heç kim buna inanmır. Baxsel sizə avtomobil və digər dəyərli mükafatlar qazanmaq təklif edir. Sadəcə Baxsel yazıb SMS-lə 7-7-7 qısa nömrəsində, 3-7 yəni qısa nömrəsində göndərin. Hər gün mobil telefon və notebook, hər həftə 3000 manat və finalda Mercedes avtomobili qazanın. Sadəcə Baxsel mətnini SMS-lə 3 dəfə 7 yazsaz, yəni 777 qısa nömrəsində göndərin. Ətraflı məlumat www.baxsel.com saytında. Bax, burada əldə edə bilərsiniz. Mən bir daha xatırladıram ki, Baxsel yazıb 777 qısa nömrəsində göndərin və ünsiyyət qurmaq üçün indi heç bir vasitə əl atmaq lazım deyil. Ünsiyyət qurmaq çox sadədir. Adınızı yazıb SMS-lə 888, yəni 888 nömrəsinə göndərin və SMS chat vasitəsilə yeni tanışlıqlar qurun. Bir daha xatırladıram ki, SMS vasitəsilə adınızı yazıb 888 nömrəsinə göndərin. Əziz Baxsel abunəçiləri, indi siz şovumuzun iştirakçılarına səs verməkdə Baxsel sizi yaddan çıxartmır və müxtəlif bonuslar əldə edə bilərsiniz. Belə ki, gün ərzində ən az 10 səs göndərən abunəçi maşın şov iştirakçılarının maraqlı şəkillərini, ən azı 30 səs göndərən iştirakçı isə şovumuzun soundtrackini pulsuz əldə edə bilər. Aksana, şovumun sonuna çox az vaxt qalıb.
bir 10 dəqiqə vaxt var və bu vaxt ərzində mən istəyirəm sırf sizə buyurun. Buyurun, yani, buyurun. Həqiqətən də yenə əziz tamaşaçılar gördüyünüz kimi görürsünüz ki 65, 15, 33, yenə 75 çox belə varirovat edir mənim burada qalmaq faizlarım. Ona görə də yenə də sizdən kim mənə dəstək olursa onlardan xahiş edirəm ki dayanmadan mənə SMS göndərin ki mən qalım bu şovda. Çox sağ olun. Sadıq, Sadıqın fikirləri də maraqlıdır buyur. Mən Azərbaycan xalqını bölmək istəmirəm bölgələrə. Sadəcə mən bir şey deyəcəyim ki... Sadəcə mən bir şey xatırlayacağım ki, böyüyüb başa çatdığım bir qəsəbə vardı, belə bir yer deyim. Vasmoy deyirlər ona, 8-ci kilometr mən burada alqışlayıram. Oradan dostlar, qardaşlar... Yani sizin tamaşıdan bir neçəsi çox fəaldir, deyəsən, Vasmoy deyəndə onların ürəyində doğma bir tellərə toxundunuz. Və bundan savayı, Murad müəllim, mən belə deyim də, Hüseyin Dəryanın pütü istəyən insanlardan səs deyirəm. Ən azı ona görə ki, mən orada çıxdım və söz verdiyim kimi eləmədim onu. Onu kənarlaşdırdım. Hüseyin Dəryanın bütün fanatları sənə də səs verə bilərlər, əlbəttə, amma... Fənatlar əsasən Hüseyin Dəryanın 29 may tarixində Yaşıl Teatrda keçirən xüsusi misli görünməyən bir şovunu əfsanəvi qayıdışa, əfsanəvi qayıdışa siz də görmək istəyirsiniz, siz də baxmaq istəyirsinizsə 29 may tarixində Yaşıl Teatrda Hüseyin Dəryanın əsas hədəf adlı bir şov proqramında mütləq iştirak edin. Siz də bütün şəhərin kassalarında satılan biletləri əldə edin. Biletlər saniyə və saniyə o da azalır. Və Hüseyin Dəryə ilə görüşmək istəyən şəxslərin, mən bir daha xatırladım, telefon zəngləri çox səslənir burada. Biletlər 10 manatdan 50 manata qədərdir. İstədiyiniz halda siz zəng vurun, sıralardan asıldır. Biletləri siz də əldə edin. Hüseyin Dəryə, 29 may, Yaşıl Teatr. 20:30-da başlayır proqram, əsas hədəf odur orada.